Hər vaxtınız xeyr, xoş gördük sizi. Bugün sizə qeyri-adi bir keks və ya qurabiyə tərifi verirəm. Qeyri-adi deyəndə görünüşündən qurabiyə oxşayır, belə indi kəsirəm, göstərirəm, belə isə keksə oxşayır. Həm ləzzətlidir, həm şirnisi azdır, özü də kəsmikdən hazırlanır. Kəsmik, un, yumurta, yağ. Gəlin başlayaq. Gördüyünüz kimi masanın üstündə kəsmiyi var, un var, kərə yağından istifadə edəcəyəm və boşqabın içində də bir dilim limon, qabartma tozu, vanil tozu, yumurta və kakos rəndəsi var. Cəmi bir dilim limonun suyundan istifadə edəcəyik, o da haradasa bir çay qaşığına yaxındır. Bir azacıq istəsəz fərqli olsun, kakaodan istifadə eləmək olar və 4 çay qaşığı şəkər tuzu lazımdır bizə. Cəmi 4 çay qaşığı, nə 100 qram, nə 200 qram, yox. İndi gördüyünüz kəsmi qaba aldım, üzərinə qabartma tozunu əlavə elədim. Qabartma tozunu una yox, kəsmiyə əlavə elədim, fikir verdinizsə və üzərinə yağı əlavə eləyirəm. Yumurtanı əlavə eləyirəm. Bu arada istəsəz halallıq üçün bir çimdik duz da əlavə eləyə bilərsiniz və bunu yaxşıca qarışdırıram. Yaxşıca qarışdırandan sonra üzərinə bir çay qaşığı şəkər tozunu əlavə elədim. Deyərsiniz ki, bir çay qaşığı ilə nə alınacaq ki? Məsləhətim budur ki, nə qədər az şəkər işlətsək, o qədər yaxşıdır. Unun yarısını əlavə elədim, limonu sıxıram. Limon deyəndə ki, cəmi bir dilim idi, o bir çay qaşığı eləyir. Əgər onu kəsmiyin içinə əlavə eləsəydim, qabartma tozumuz sönərdi, ona görə onu axırda əlavə eləyirəm. Və xəmiri yoğururuq, iki yerə ayırıram. İki yerə deyəndə ki, biri üçdə birini ayırıram, üzərinə kakos rəndəsi əlavə eləyirəm. İstəyinizə bağlıdır, istəyirsiniz çox, istəyirsiniz az əlavə eləyin və 2 çay qaşığı içərisinə şəkər tozu əlavə elədim. Yəni, 1 çay qaşığı xəmirə getdi, 2 çay qaşığı da o içinə elədiyimiz kürəciklərə getdi. Qalan xəmiri də götürürəm və onu 12 yerə böldüm. Yəni 12 dənə keksimiz və 12 dənə böyük qurabiyəmiz alınacaq. Bir azacıq da kakao tozu götürdüm ki, biraz fərqli çiçəklərim də alınsın. İndi kakos rəndəsini tökürəm bir qabın içinə. Üzərinə qalan bir çay qaşığı şəkər tozumuzu əlavə edirəm və artıq kekslərimizi hazırlaya bilərik. Adət eləmişik ki, keks qabında olur. Bu isə keks qabında yox, belə əlinizlə hazırlayacağınız bir keks forması olacaq. Xəmiri qoyuruq həmin rəndələnmiş kakos rəndəsinin üstünə və əlimizlə açırıq. İstəsəz bunu yayara bilərsiniz, amma yaysaz buna un lazım olacaq və xəmiriniz bərkiyə bilər. Ona görə əlinizlə eləsəniz daha yaxşıdır. Kürəcikləri isə kakaolu rəndəyə batırıram bu cürə və dörd yerdən çərtirəm dairəni. Biz sizinlə belə qurabiyələr hazırlamışdıq yadınızdadırsa. Baxın, bu cürə ləçək-ləçək bunu örtürük. Əgər bunun içinə kakos rəndəsi eləsəz, biraz belə yapışdırmaq çətin olacaq. Ona görə ehtiyatlı olun, təkcə alt hissəsində olsun kakos rəndəsi. Kürələrin onsuz da içində kakos rəndəsi var. Birini elədim, birini eləyim, baxın. Yəni, hamısı eyni ilə olacaq. Dairəni əlinizlə açırsınız, balaca kürəciyi qoyursunuz dairənin üstünə. Xəmiri 4 yerdən və ya 3 yerdən, baxın sizə necə rahatlı çərtirsiniz. Və ləçəkləri gətirib kürənin qırağında birləşdirirsiniz. Və salam.
çətin bir şey yoxdur. Yaxşı birləşməsə, axırda görəcəksiniz, bişən vaxtı onlar açıla bilərlər. Beləliklə, bunları yığdım listin üstünə. Kağız salmasaz da onlar yapışmır, çünki kakos rəndəsi var altında və əvvəlcədən istilənmiş sobaya qoyuruq 170 dərəcə. Neçə dəqiqə deyə bilərsiniz, neçə dəqiqə pişir? 25-30 dəqiqə pişir, çünki içində şəkər yoxdur. Şəkər olsa tez pişər, şəkər az olduğu üçün vaxt biraz uzanır. Hətta 35 dəqiqəyə də qalxa bilir. Baxın, görün, qıraqları birazcık qızarsın. Lakin əlinizi vursanız görəcəksiniz ki, yumşaqdır, sizə elə gələcək çiğdir, elə deyil. 35 dəqiqədən artıq tutmayın, götürün, çıxardın, qoyun qalsın, soyusun və kəsəndə gördünüz, bu cürə oldu. Tamına da baxdım, məsləhətlidir, məsləhət görürəm. Bu şirniyyatı pişirməyi unutmayın. Şirniyyat dedim, amma şirinisi çox azdır. Əsas sizin canınızın sağlığıdır. İndidən canımızın sağlığını qoruyaq ki, sonra xəstələnməyin. Bağlarımız da sağlam olsun. Hə, videonu paylaşmağı unutmayın. Like etməyi və abunə olmayanlar abunə olsun. Bu sizin üçün bir dəqiqəlik bir şeydir. Vaxtınızı çox almaz. Mənim isə könlüm şad olar. Mən isə sizə bol ruzu bərəkət, can sağlığı və ailə saadəti arzulayıram. Hələlik sağ olun, sağlıqla qalın.